De ki, Muhammed sallallahu aleyhi ve sellem edir ki, Allah Teala günah edərək öz nəfslərinə zülm edən qullarıma xəbər ver mənim haqqımda. Nədir xəbər? Mənim rəhmətimdən ümid üzməsinlər. Günahın nə qədər böyük olursa olsun, nə qədər böyük bir cərimə etsən də, Allahın rəhməti sənin cərimələrindən böyükdür. Allah səni səsləyir ki, ona de ki, mənim rəhmətimdən ümid üzməsin. Niyə? Mən bütün günahları bağışlayıram. Səni Allah bağışlayacaq. Lakin necə? Tövbə ilə. Allahım məni bağışla. Allahım məni islah et. Xətalarımdan keç. İndiyə qədər namaz qılmamışam. Oruç tutmamışam. Salih əməllər etməmişəm. Sənin üçün yox. Nəfsim, şəhvətlərim və istəklərim üçün yaşamışam. Lakin sənə dönmək istəyirəm. İstəyirəm islah olum. İstəyirəm sənin yolunda olum. İstəyirəm artıq sənə qulluq edim. Mən başa düşdüm ki, mənim həqiqi varlığım sənin üçündür. Həyatım sənin üçündür. Ölümüm sənin üçün olmalıdır. Necə Allah Teala öz Peyğəmbəri İbrahim əleyhissalamın adından buyurur ki, وَمَحْيَايَ وَمَمَاتِ قُلْ إِنَّ صَلَاتِ وَنُسُكِ وَمَحْيَايَ وَمَمَاتِ لِلَّهِ رَبِّ الْعَالَمِينَ. De ki, mənim namazım da, qurbanım da, həyatım və ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Sən də bu ayəni təsdiqlə.